Narabatınız xeyr olsun yoldaşlar. Hər birinə salamlayıram. Mən Şəhbaxadlıoğlu. 2023-cü il MEG imtahanına düşmüş ibtidai sinif müəllimləri üçün rezyerv bölməsinə aid bəzi sualları izahna baxacağıq. Qeyd edim ki, yəni bu suallar bizə necə göndərilibsə, o formatda da izahımı verməyə çalışacağıq. Çünki burada hər hansı bir rəqəm fərqliliği və s. hər hansı bir şey ola bilər, amma mahiyyətcə eyni şeydir. Yəni həmin o müəllimlərin fikrində yaxdaşında necə qalıbsa zəv formatda göndərdi. Biz də izah verməyə çalışacağıq. İzahata keçməmişdən əvvəl bir şey deyim, yəni mən öz fikimdir. Mənim fikrimcə düzdür, içində sadə, daha tez həll olunan suallar var. Amma sualların çoxluğuna baxanda, yəni ümumi baxanda 70% suallar həddindən artıq çətin deyildi. Sadəcə vaxt aparan suallardı. Yəni artıq belə deyə də bizim qrupda olanlar və həm də digər qruplarla işləyənlər və həm də şəxsi özləri işləyənlər fərq yoxdur. Yəni çoxumuz bu sualların hər birini işləmişik amma sadə sualın içindən sual çıxmağı daha da məsələn uzatmağın elə də bir belə deyim imtahan səviyyəsində, yəni həmin o vaxta uyğun bir şey deyil. Yəni vaxt ən azı məsəl üçün artırılmalı idi. Düzdür, vaxtı buylar artırdılar, amma həmin o artırılan vaxtda bu sualların uyğunluğu biraz düzgün deyil. Yəni bu mənim fikrincə belədir. İnşallah ki hər birisi üçün yaxşı olar. Hər hansı bir əsəri yoxdur. Ümumiyyətlə siz bizə hazırlaşan olsun, istəyir başqa bir qruplarlan istir fərdi e, özü hazırlaşın olsun. Hər yoxdur. Kim əziyyət çəkibsə, inşallah ki əziyyətinin qarşılığını da görər. Başlayaq sualların izahına. 1-ci sualda bizə deyir ki, 5 ədədin ədədi ortası 24-dür. Hansı ədədi silinsə, yəni hansı ədəd silinsə, ədədi orta 20 olar. Bu sadə sualdır. Ədədi orta məsələsində də qeyd etmişdi bunu izahımda da, testin nümunə izahında da. Dəyil, əgər 5 ədədin ədədi ortası 24-dürsə, Ədədlər toplusu necə idi? Verilən ədədlərin cəminin sayına bölməklə. Yəni 5 dənədir toplayıb 5-ə bölüb 24 alıb. Onda bunların cəmi neçədir? 24-ü vurarıq 5-ə. 5-dən 20, 5-dən 10, o da 212. 120. Yəni bunların cəmi 120 imiş. Və ədədlərdən birini silib. 5 dənə ədədimiz vardı. Birini silibsə, artıq neçə nədədimiz qaldı? 4 dənəli qalacaq. Və bu 4 ədədin ədədi ortası 20 olub. Ədədi ortası 20 olubsa Yenə yəni, 4 dənə də toplayıb 4-ə bölüb 20 alıb. Nə 4-ə böləndə 20 düşür? 20-ni vuralıq 4-ə. Cavab elər 80. 5-in cəmi 120 idi və 1-in sildiyinə görə artıq bu cəm 80 oldu. Hansı ədəd sililib ki, 120-dən 80-ə düşüb? 120-dən çıxarıq 80-i. Cavab elə 40. Birinci sualda cavabımız elədir? 40. Keçək növbəti ikinci sualımıza. İkinci sualımızda isə bizə deyir ki, kater axınla olan sürəti, daha doğrusu katerin axınla olan sürəti axına qarşı sürətindən 2 dəfə çoxdur. Çayın sürəti 7 km/saat qalarsa, kater çayın axını ilə 3 saatda neçə kilometr yol gedər? Axınla deyəndə katerinlə çayın sürətini topluyurduq. Axına qarşı deyəndə isə katerin sürətindən çayın sürətini çıxırdıq. Katerin sürətini bilmir elə. K hərfinin işarədə axınla dediyinə görə üzərinə nəə gəlməli? Çayın sürətini. Çayın sürətini də nəça verir bizə? 7. Axına qarşı deyəndə isə katerin sürətindən çayın sürətinin çıxmalıydı. Yəni kater çıxsın 7 olur. İndi katerin axımla sürəti, axına qarşı sürətinin 2 dəfə çoxdursa, az olan axına qarşı sürətidir. Məsələlərdə demişdi ki, hansı tərəf azdsa, nə qədər azdsa, bir o qədər artırsaq, çoxa nə olur? Bərabər olur. 2 dəfə az olduğuna görə 2 dəfə artırsaq, çoxa bərabər olacaq. Və biz buradan katerin sürətini tapacağıq. Onda k üzlərinəsin 7 bərabərdir. 2k vrananda 2k - 2-ni 7-yə vrananda 14. -14-ü sol tərəfə aparanda toplama olur. 2k öz yerində qalır, k də sağ tərəfdən də çıxma olur. 7 + 14 gəldik bu elə 21 bərabərdir 2k-dan da k çıxanda qalır k. Ka. Yəni k-nin sürətini artıq tapırıq, neçə? 21. Bizə deyir ki, kater çayın axını ilə 3 saatına qədər yol gedər. Axınla sürəti katerlə nə çay biz nə edəndə? Toplamalıyıq. Onda olacaq 21 üzərinə gəlsin 7. 20 birisi də getdikdə axınla sürət elir 28. Bəs 3 saatda nə qədər yol gedər? Biz gedilən yolu e, tapmaq üçün sürəti zamana vururuq. Sürət 28, zaman isə 3 saat olduğuna görə 28 vur 3. 3*8=24, 4*2=8, 3*2=6, o da 28. Cavabı verir ikinci sualda. 84. 3-cü sual uşaq saat 08:00-da məktəbdə olmalıdır. 07:44-də yolun yarısını getmişdi. O həmin sürətlə davam edərək məktəbə 2 dəqiqə gec çatdı. Uşaq yola nə qədər zaman sərf etdi? Deməli 8:00-da, yəni 8:00-da çatmaq qərarına gəlmişdi. Yəni o vaxt orada olmalı idi. Amma 07:44-də yolun yarısını gedib. Saat məsələsində bu tiplərin izahını vermişdiniz. Səçəs tamamlan. 8:16 -də dəqiqə qalmışdır və ya da 18.0.0.44-ü çıxanda qalır 16 dəqiqə. Artıq fikirləşirdi ki, yolun yarısını gedəndə fikirləşirdi ki, bax bu yolun yarısıdır. Yolumuz yarısı bu hissə. Çəkirdi ki artıq 16 dəqiqə məktəbə çatacam. Amma məktəbə 2 dəqiqə get çatdı, 2 dəqiqə gedişdir. Məsələn biz kiməsə deyirik ki, 16 dəqiqə çatdıram məktəbə və 2 dəqiqə gecişirik. Onda neçə dəqiqə çataraq? 16-nın üzərinə 2 gəlirik. 18 dəqiqə. Artıq bu yarısı sənə getmişdi. Bu yorulduq yarısı qalan hissənə də 18 dəqiqə getdi. Əgər yarısı 18 dəqiqə gedibsə, həmin sürətlə, sürətində dəyişmir. E, və demə onda bundan qabaqda getdiyi yolun yarısında neçə dəqiqədir? 18 dəqiqə. Yəni bir addımın yarısı belə deyildi və ya hər hansı bir yolun hər hansı bir çəkinin yarısı 18dirsə, demək digər yarısı da 18dir. Onda ümumi yol nə qədər zaman sərf edir? 18 ilə 18-i toplayırıq. 18 + 18 cavab elə 36 dəqiqə. Üçüncü sual açamız eləyər 36. 4-cü sualna: Buğda düyüldürsə çəkisinə 13 səs verir. 12 kq undan 18 çörək hazırlanır. Buğda əkilən sahənin hər arından 50 kq taxıl biçilir. 3 hektar ərazidən biçilən buğdadan nə qədər çörək alınar? 1 Bir hektarımız birinci ümüdə apaqca sahə neçə ardır? 1 hektarımız bərabərdir 100 ar. Bəs 3 hektarımız nə qədər olacaq? 3 hektara bərabər olar. 3-ü 100-ə vuraanda 300 ar. Hər arımdan 50 kq taxıl biçilirsə, 300 ardan nə qədər biçiləcək? 300-ü vuracağıq 50-yə. 3 5-in 15. 3 furan yazanda bu deməkdir 15000 kq. Onda 3 hissəsini itirir bizə deyir. Bizə itirilən hissədən un almırıq. Biz qalan hissədən un alırıq. Əgər 10da 3 hissəsini itirirsə, hansı hissəsi qalır? Tam hissədən, yəni tam hissəni 10da 10 götürürük. 10da 10-la 10da 3-ü itirirsə, nə qədər skaladır? 0.7. E, deməli, 1500 kq-ın 0.7 hissəsi qalacaq. Daha doğrusu 15000 kq-ın 0.7 hissəsi qalacaq. Onda 15000-in 0.7 hissəsi necə tapırıq? Bölürük 10-a, vururuq 7-yə. 15000 10-a böləndə düşür 1500. 1500 7-yə vuranda bu da eləyər. 10500 kq. Yəni də 1500 kq. Deməli, həmin bu 1500 kq-la çörək alınacaq. Əgər 12 kq-dan 18 çörəyin alınırsa, 10500 kq-dan nə qədər alınar, yəni neçə çörəyin alınar? X. Bunu 10500-ü vurarıq 18-ə, bölərik 12. İxtisarlara apararaq və ya hətta siz bir dəfəni vurub bölə də bilərsiniz. Və hətta imtahanda onda kalkulyator da olur. Kalkulyatorda tez bazar hesablaya bilərsiniz. 18-də 12 ixtisar edər 6, 3 qalar, 2 qalar. 1502-yə böləndə düşər 5000, 5002-yə böləndə 250. Vuranda 3-ə 30-un 0, 35-in 15 bir yadda. 32-nin 6-sı da 17. 35-in 15. Cavabımız eləyər 15750 çörək. Keçək 5-ci suala. 5-ci sualda. İki ədədin fərqi 42-dir. Böyük ədədi kiçiyə Bölüştə natamam qismət 4, qalığı 6 olarsa, bu ədədlərin cəmini tapın. Qalıqlı bölmədə biz bunun daha sadə versiyasını demişdik. Yəni e, kanalımızda qalıqlı bölməcidir. Oradan bu tip sualların izahına baxa bilərsiniz. Dedi ki, əgər ikidən fərqi deyir, istir cəmi desin. Əgər böyük ədədi kiçiyə böldükdə bura yazaq böyük, bura yazırıq kiçik. Bölündükdə kiçiyi biz x götürürük. Böyük ədəd natamam qismət neçə düşürsə, onun e, həmin misli qədər, yəni x-in 4 misli 4x Bir də qalıq neçə qalıb? 6. Bir də plus 6 vahid artığı. Çünki ismət 4 düşübsə. Deməli bu ölkə də kiçik ədəddən 4 dəfə çox, qalıq da 6, bir də plus 6 vahid çoxdur. Yəni həm 4 qatır, həm də plus 6 vahid artığıdır. İstəyir bu ədədin cəmində desin, istəyir fərqini desin, fərq yox. Bu formada qurursunuz. Və bunların deyir fərqi 42-dir. Deməli 4x + 6-dan fərqi deyəndə çıxsaq x-i, həmin bu fərq nəyə bərabər olar? 42-yə. 4x - x çıxanda qalar 3x. Nəmin üzərinə 6 gəldə 42 eləyir. 42-ni çıxanda 36. 36-nı 3-ə böləndə x = 12-yə. Deməli burdan kiçik ədəd 12, böyük ədəd isə 4 * 12 = 48, üzərinə 6 gəldə 54. İndi yəni, həqiqətən də 54-ü 12-yə böləndə 4 düşür, qalıq da qalır 6. Bizdən nə soruşur? Bu ədədlərin cəmini. Ədədlərin biri 54, digəri isə 12-dir. Onda yazırıq 54 üzərinə yazsın 12. Dördüsdə 2. 6 5də 1 6. Cəmələri eləyir 60 6. Keçək. Növbəti sola. 6-cı sual. Uzunluğu 700 metr, eni 500 metr olan torpaq sahəsinin hər hektarından 140 kq buğda yığıldı. Cəmi neçə kq buğda yığıldı? Hektar özü sahə vahididir. Deməli biz həmin bu düzbucalı formasında olan, yəni torpaq sahəsinin sahəsini tapmalıyıq. Sahəsi də düzbucağın S bərabərdir a vurasın b düsturu ilə tapılır. Yəni eni uzunluğa vurmalıyıq. Onda 700-ü vururuq 500-ə. 7 5-in yadı 35, dörd dənə də sıfırı -dən yanına yazarıq. Bu deyilir 350.000 kvadrat metr. Bizə hər hektarından deyir 140 kq buğda yığılar. 1 hektarımız nə qədər kvadratmetrdir? 1 hektar 10.000 kvadrat metr. Bəs 350 min kvadrat metr neçə hektar eləyəcək? Biz onda 350000-i böləcəyik 10000-ə. 10 Tapaq görə neçə hektardır. 4 0 buradan ixtiyar etdi, 4 dördə buradan bu da eləyir 35 hektar. Hər hektarına 140 kq yığıldığına görə 35-i də onda vuralıq 140-a. Bu da bərabərdir. 35-i 140-a vuranda sıfır ilə arxasında saxlayarıq. 3-ü e, vuranda 14-ə 42, 5 14-ə vurduq, 7 də orda yanında 42, o da 7. 49, bu da elə 49, 1-dən 0 bura. Bu da elədir. 4902 kq. 6-cı sualda cavab zilir 4900 kq. Keçək. Növbəti suala. 7-ci sual. İstən soruşulsa deyir. Bölən 22, qalıqdan qismət 17 olarsa, bölünənin ən böyük qiymətinin rəqəmləri cəmini tapın. Bunundan tutaq ki, hər hansı bir A ədədidir. Qalıqla bölmədə də demiş, qeyd etmişdi, oradan baxa bilərsiniz. Bölürük 22-yə. Natamam qismət düşür 17 və bizə deyir, bölünənin ən böyük qiymətinin rəqəmləri cəmini tapın. E, deməli burada natamam qismət deyirsə, deməli mütləq burada qalıq da var. İndi qalığımız da bizim qaydamız var ki, qalıq kiçikdir hər zaman nədən? böləndən. böyük. Bölən. qalığa böləndən kiçikdir. Amma bölənənin ən böyük qiymət olması üçün biz qalığı da ən böyük götürməliyik. İndi burada da qalığı 1 milyon necədir? Məsələn, qalığı axtarırıq. Amma bölən neçədir? 22. Deməli qalığı həmin bu 22-dən kiçik olmalıdır. Biz 22-dən kiçik, amma ən böyük ədəd neçə götürə bilərik? 22-dən kiçik ən böyük götürürük 21. Onda a da bərabər olur. 22-ni onda vuraq 17-yə, çünki bölənə tapmaq üçün qalıq, natamam qisməti vururuq bölənə, üzərinə gələrək qalığı. 21. O da bərabərdir. 22-ni vuran da 17-yə bu eləyər 374, üzərinə də gəndə 21. O da bərabərdir. 4 də 1 5 7 də 2 9 3 də bura gəlir. Yəni cavımız eləyəcək 395. Və bizdən soruşur ki, rəqəmləri cəmi 395-in rəqəmlər cəmi. 3 + 9 + 5 3 + 9 = 12, 12 + 5 = 17. 7-ci suala cavabımızı eləyəcək, 17. Keçək 8-ci suala. 8-ci sualda. Ana ilə qızının yaş fərqi 28-dir. Qızın 2 il öncəki yaşı, öncəki, yəni o demək ki, əvvəlki yaşı yaşı ananın indiki yaşından 7 dəfə azdır. Ana ilə qızın yaşları cəmi yaşları cəminin daha doğrusu rəqəmləri cəmi neçədir? Qeyd edirik ana və qızı. Yaş məsələsində qeyd etmişdik. Buna oxşar bir sual, yəni tam mahiyyətinə rəqəmlərlə belə deyil, amma buna oxşar sual, 2-sin səviyyəli məhsullarına, yəni dünənki məhsullarından qeyd etmişdik həmin videoda zətfə. Nə dinirdik? ki əsti dəfə deyir qızın yaşı azdır. Əvvələnci şərtə baxmırdıq. 7 dəfə azdır əksinə. Ananın yaşı demək qızın yaşından 7 dəfə çoxdur. Qızın yaşı x olsa, ananın yaşı o 7x. Qız. Bu qızın 2 il öncəki, yəni 2 il əvvəlki yaşıdır. Məsələn, tutaq ki, hər hansı bir üzün soruşuram ki, 2 il əvvəl neçə yaşınız vardı? İndiki yaşınızdan, tutaq ki, 30 yaşında olan biri indiki yaşından 2 yaş çıxır və 2 il öncəki yaşını bizə deyir. İndi qızdan yaşından da 2 çıxıb x qalıb da, yəni əksinə olaraq Qızın indi 2 yaşına gəlməsi üçün nəyin deməli? Üzlərinə 2 gəlməli. Çünki x+2-dən 2-ni çıxanda 2lər gedir və 7x-in 7 misli olur. Demə indiki yaşı x+2-dir. Yaşları fərqi deyir, yaş fərqi 28-dir. 7x ananın yaşı, x+2 də qızın yaşı. Kiçik olan burda kimdir? Qızın yaşıdır. Dedi ki, kiçik nə qədər kiçikdirsə, bir o qədər artırsan böyüyə nə olacaq? Bərabər. Onda qızın yaşının üzərinə bizə 28 gəlsə, çünki anasından 28 yaş kiçikdir. Onlar bir-birinə bərabər. X istə sağa keçirəndə 7x - x çıxanda 6x = 28 30 36-ya bəndi x = olur 5-ə. Qızın neçə yaşı var? 5 + 2. Qızın hazırda 7 yaşı var. Ananın neçə yaşı var? 7 * 5-ə 35 yaşı var. Bizdən nə soruşulur? Ana ilə qızın yaşları cəminin rəqəmləri cəmini soruşur. Yaşları cəm eləcək 35 üzərinə gəl 7. Yaşları cəmi 42. Rəqəmləri cəmi 4 + 2, rəqəmləri cəmi deyir 6. Yəni yaşları cəminin, yəni yaşların cəmi deyir, 42. Bir də rəqəmləri cəmi. 42-nin rəqəmləri cəmi eləyir 6. Seçən solca cəm eləyir 6. Yəni dediyim ki, ola bilər burdan hər hansı bir rəqəm fərqli ola bilər. Hər hansı bir sözdə başqa bir fərq ola bilər, amma mahiyyət baxımından bu formada olan suallardır. Keçək 9-cu suala. 9-cu sualda bizə deyirik. Kvadratın daxilinə çevrə çəkilmişdir. Kvadratın tərəfinin 2 misli ilə çevrənin radiusunun 3 mislinin cəmi 49 desimetrdir. Çevrənin diametrinin 7-də 6 hissəsini tapın. Həndəsə bölməsindir bu tiplərdən izah vermişdik. Taxta bu birizim kvadratımız və daxilinə bir çevrə çəkdik. Oxşatdıq da. Və burdan bura qədər olan hissə bunun radiusudur. Radiusunu bilmirik, nə qədərdir x? dedi ki kvadratın tərəfi də radiusun neçə mislidir? 2 misli, yəni 2x-dır. Onda bizə nə deyir? Deyir ki bizə e, kvadratın tərəfini 2 misli ilə, yəni 2x-ın 2 misli ilə çevrənin radiusun 3 misli. Radius də x-dır. Bax belə göstərək. Kvadratın tərəfi 2x, radiusu x, diametr də bu radiusun 2 mislidir. Yəni buradan belə birləşdirsək bu xətti. Bu da x olar. x x diametr nəyə verir bizə? Diametr də bərabərdir çiçəyin xüsusi verir. Diametrinin hələ ki bir işimiz yoxdur, yana sonda həll edəcək. Çevrən radiusun 2 misli ilə 2-yə vurduq. Plus radiusunun 3 mislinin, yəni kvadratın tərəfini 2 misli ilə, radiusunun 3 misli radiusdə x-dır. 3 misli deyəndə 3-ə vururuq. Cəmi bərabərdir 49-a. 2x 2-yə vuraanda 4, 4 üstə 3. 7x = 49-a. 49 7-yə böləndə x-i taparıq 7. X-i tapdıq 7. Bizə bizə deyir ki, çevrənin diametrinin 6 da 7 hissəsini tapın. Diametrə deyilir radiusun 2 mislidir və diametr də yəni 2x-dır. Belə yadda saxlaya bilərsiniz. Kvadratın tərəfinin yarısı radiusu verir. Və ya da radiusun 2 misli kvadratın tərəfini verir. Və kvadratın tərəfi də daxilə çəkilmiş çevrənin diametrinə bərabərdir. Yəni diametr deyilir 2x-dır, tərəf də 2x-dır. Bunlar bir-birinə bərabər olur. İndi bizdən diametri tapaq. Diametr 2x olduğuna göre ve ikisi de biz 7 tapdığımıza göre 2'ni 7'ye vururuz. Diyametr 14 dün. Ve 14'ün de 7'de 6 hissesini tapanda 14'ü bölü 7'ye vururuz 6. 14'ü 7'ye bölende 2, 2'ni de 6'ya vuranda 12. Sağımız elir. 9. sualda 12. Çetey. 10. suala. 10. sualda bize deyir. Kvadrat. Birinin sahesi 75 kvadrat santimetre olan 3 beraber düz bir bölünmüştür. Bir düzbucağın perimetrini tapın. İndi bunu 2 yolla sizə izah eləyəcəyəm. Bu taxta bir bizim kvadratımızdır. Və 3 bərabər düzbucaqlıya bölünüb. 3 bərabər düzbucaqlıya bölünübsə, əgər burdan bura olan x, buran da x götürsə eynidir, çünki düzbucaqlıdırlar. Burada x olsa. Ümmi bir tərəf nə qədər eləyir? 3x eləyir. Əgər 3 dənə x-i toplayanda elə belə x üzərinə gəl x, üzərinə gəl x, bu elə 3x bura üç x deməyə bura da 3x. Demək, 3x hər hansı bir düzbucağın bax buradan belə ayırdıq, çünki hər hansı bir düzbucağın bizdən, yəni bir düzbucağın perimetrini soruşur. Bunlar da onsuz bir-birinə bərabərdir. Bunun eni nə qədər eləyəcə? eləyəcək? En eləyəcək x, uzunluq eləyəcək 3x. Yəni x-i sonda vurub 3x-a bərabərdir 75-ə. 3x-i üçü e, aparıb sola aparanda vurmadır, bölmə olar. Onda x vırılsın eee x-a bərabərdir 75-i bölərik 3-ə. x vurusun x bərabər olar 75-i 3-ə böləndə 25. Hansı əyindir bir-birinə vura biləndə 25 eləyir? x bərabər olar 5-ə. Deməli həmin düzbucaqlının eni 5, uzunluğu isə 3 vurusun 5 15-dir. Perimetrin soruşulur. Onda 5 üzərinə gələcək 15-i düzbucağın perimetri necə hesablanır? Enlə uzunluq toplanır və vurulur 2-yə. 5 * 15 = 20 * 20-dəkə vurandı. Bu da bərabər olar 40-a. Bu birinci yol. Yəni perimeter edildi 40. Birinci yol bu formada həll edirik. İkinci yol necə həll edəyərik? İkinci yolda isə yenə yəni də həmin o şəkil çəkəcəyi tam meydan olsun. Ta ki belə bir kvadratımız var və 3 bərabər düzbucaqlıya bölünüb. Hər birinin sahəsi nə qədərdir? 75, 75 və 71. 3 dən 75 nə qədər eləyir sahəs? 3 75-ə e vurandı, bu eləyir 225. Və kvadratın sahəsi necə hesablanır? Kvadratın sahəsi S bərabərdir a kvadratına hesablanır. a-nın kvadratı onda bərabərdir 225-ə. Nəyin kvadratı 225 eləyir? a bərabərdir bu 15. Deməli kvadratın tərəfi nə qədərmiş? 15. Yəni bütün tərəflər 15. Məsə indi hər hansı bir düzbucaqlının n-in tapırıq. 3 dənə hissə fikir verim baxım burada 1 2 3 dənə hissə. 3 dənə hissə burda 15-dir. Onda bir dənəsi nə qədərdir? 15-i böləndə 3-ə 1 dənəsi düşür 5. Yəni hər biri 5, 5 və 5-dir. Hər hansı bir düzbucaqlana götürüb mən səcin burada çəksə, hər hansı biri. Uzunluq eləyir 15, eni isə eləyir 5. Yenə perimetri, perimetri də 5 üzərinə gəl 15, 20. 20-nin keçə varanda bu dəyilər yenə də 40. Yəni bayaq göstərdiyimiz yolla da gedə bilərsiz indici məndə fərqi yoxdur. Eyni cavab alacağıq. Diyim kimi hər hansı bir rəqəm fərqli ola bilər, amma e, oradan çıxan müəllimlərin fikirlərində, yaddaşlarında qalan suallar bu formadadır. Yəni mahiyyət baxımından budur. Bəlkə də elə tam eyni suallardır, rəqəmləri eynidir. Yəni bir çox onsuz e, suallar çoxallardı, yenə olur. Təsadüf aldı hər hansı bir rəqəm fərqi də olur, amma mahiyyət eynidir. Umarım ki bir faydası oldu. Qeyd etdiyim kimi əzizləriz inşallah yerdə qalmaz, hər biriniz Əziz izləyicilər, belədir, bəhrəsin görərsiz. Uğurlar olsun hər birizə. Bu tür video izahlardan və ya digər video izahlardan xəbərdar olmaq üçün videonu bəyənib paylaşa bilərsiniz, kanala abunə ola bilərsiniz. Dəyər verən hər bir kəsə təşəkkür edirəm. Növbəti video izahlarda görüşərik.